Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya sülhü məramlıları Qarabağın Əsgəran rayonunda daha bir müşahidə məntəqəsini bağlayıblar. Report xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin informasiya bülletində bildirilir. Bundan əvvəl oktyabrın 5-i və 6-sında Rusiya sülhü məramlılarının Şuşa, Ağdərə və Əsgəran rayonlarında müşahidə məntəqəsi bağlanıb. Xatırladaq ki, 2020-ci il noyabrın 10-unda Qarabağda hərbi əməliyyatların bitməsi və atəşkəs barədə Azərbaycan, Ermənistan və Rusiya liderlərinin birgə bəyanatına əsasən Rusiya Federasiyanın sülh məramlı kontingentinin qalma müddəti 5 ildir və müddətin bitməsinə 6 ay qalmış hazır ki, müddəanın tədbiqinə xitam verilməsi niyyəti ilə bağlı tərəflərdən hər hansı biri çıxış etməzsə, müddət avtomatik olaraq növbəti 5 ilə uzadılır.